Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Hərbçilərin bir neçə qalığı həqiqətən zirzəmdə saxlanılıb. Yeni Sabah Az Armenia News'a istinadla xəbər verir ki, bunu Ermənistanın Səhiyyə Nazirliyi qalmaqalı fotolardan sonra bildirib. Abovyan şəhərindəki məhkəmə ekspertizası Elmi Praktik Mərkəzinin filialında araşdırılan qalıqlar yaxın qohumların istəyi ilə başqa yeri köçürülməli idi. Bu müddətdə qalıqlar istilik izolasiyalı divarları olan bir zirzəmidə müvəqqəti saxlanılıb deyə Səhiyyə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib.